Norm Sement Zavodunun və Kibel Parfüm Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Leyli və Məcnun serialı başladı. Ömrümə dərd gəlsə də hətta gəlişimdə çəkmərəm öz canım bir yanı əzizim. Sən baxışınla, gülüşünlə, yerişinlə Məcnun yetdim dəli divanı yəcəsin. Bəhanə eləyib dəli sevdamız onlar, İstəmərəm ki səni peşman eləsinlər. Sən məni istə, məni səslə, məni axtar, Qoy danışanlar nə deyirlərsə desinlər. Leylim, ömür boyu yanımda qal mənimlə. Getmə, bir açca qəlbimin səsini dinlə. Bəlkə, açansa xoşbəxt olarım səninlə bir. Səsini dinlə bəlkə, açansa xoşbəxt olarıq səninlə bir. Xoşbəxt olarıq səninlə bir gün Söhbəsindədir. Fürsətdən istifadə edin, Leylini qaçırdım. Düzdür, Leylinin atası bilsə dişin dibindən çıxanı deyəcək mənə. Amma olsun, mən elə bir ailədə tərbiyə almışam ki, biz söz götürəməliyik. Sən mənim sözümə qulaq as. Əgər Leyliyə qovuşmaq istəyirsən... İstəyirəm, mən onu istəyirəm, mən nə istəyirəm? Ay, onda mən deyənlə gedək də, gedək ziyafətin tükənlə. Qəşək bir dənə ərizə yazaq ki, sən Leylinin atasına şikayətçi deyilsən. Belə ona, o da versin arvadına, Leylinin atasını buraxsınlar. Ay, baba, mən nətər şikayətimi geri götürüm. Atam dedi, axı Qaraxan kişini tutturmaq istəyir. Adam tutturmaq sənin atanın köhnənki peşəsidir. O qədər məni bir şilliyə görə, bir sözə görə 5 tutqalıq, 10 tutqalıq ora soxdurub ki. Rəhmətlik gəlib oradan çıxardırdı. Gedək deyəsən? Gedək, dur. Arxa çevir, arxa çevir. Son polis bölməsindən çıxartmanda səni görüb çox sevinəcək. Çox sağ ol, layanlar. Sənə də əziyyət veririk. Bilirəm, əziyyət verirsiniz. Orada onu ağız aç, bunu ağız aç, onun qabağında alçal. Amma neyim, sənə görə olar. Qapı niyə açılmıyor? Sən ara gedirsən. Aç da qapını. Mən Leylini qaçırdıram, səni neynirəm? Necə yəni Leylini qaçırdıram? Sən elədiyin kişiyə yaraşan hərəkətdir? Bilirəm, bilirəm alçalıdır, amma neyim, belə istəyirəm. Sən bir dənə burada gözlə, tələsmə, yaxşı? Leylini qaçırdı, Leylini qaçırdılar, Gülyə xala Leylini qaçırdı. Leylini qaçırdılar, tez köməyini. Leylini qaçırdılar, Gülyə xala. Oh, necə? Madmazel Leylini qaçırıb mı? Oğlum, biliyorum. Hazır. Lavaş burda. Ölmürəm mən lüllə kebabdan ötürü. Şaf. Bunu dişləməyəm ha. Lappıltı ilə bunu ötürədən mədəmə. Ziyafət. Bəli mən. Söz gə görün bura. Elmdar müəllim, abid vaxtıdır. Bir dənə yiyim gəlləm. Hələ, nahara ilə bir dəqiqə var, tez gə bura. Ay, daha. Əşqə bura səbb alınsın.
Səsəsinə var. Müştəriniz, müştəriniz. Özünüz. Ay, buna bax. Bu nə lülə kəvabdır? Yəqin ziyafətində əl vurmayı baba, sonra gəlib danışacaq xadıma diş atırıq. Diş atır açsın da, ana, mən nə qayıram ki? Amma lülə kəbabın bir adəti var. Soğudu olur katilet. Deyəsən sizsiyək. Amma gözləyək, daha haqqına girməyək. Bir 20 saniyə gözləyək. Bir. 20. Mənlə tez saydın, get. Yaxşı, sizsiyək. Şöbənin yanından keçdi yaxı, niyə saxlamadın maşını? Hə, sənə bir dənə söz deyim. Yalan danışmışam sənə. Qaçırdıram səni! Anar, yenə dəlliyin tutmasın da. Kama... Kama hanı? Kamalı neynirsə səni qaçırdıram, mindirmədim mən onu maşına. Anar, bəsdir də, saxla maşını, saxla maşını. Hara fırırsan o, səndən bahalıdır. Şarı zadatçılar qalarsan belə əlimdə. Dayan, hanım mənim telefonum. İndi mən zəng edim səndə gör. Ay bala, telefonu nə inirsən axı? İnan Elindar müəllim, mən həmişə deyirəm ki, Elindar müəllim başqadır, Elindar müəllim ayrı bir adamdır. Fişə, Elindar müəllim. Bu simetdən olacaq, bunun, yəni özünlə görəsən. Qətiyyən nəmişdir, zək keçirtmə, bu simetdə istifadədə görəsən. Yafad, üstümdə pulum yoxdur, gözə gətir, birazdan verərəm. Onun gəl belə bir şey eləyək də, onu nətər eləyək biz. Sən, mən tamamda qaldı orada, o alınmayacaq. Ay kişi, mən ayağıma 1000 manatlıq ayaqqabı giyinən adamam, sən durub alladmayacam ki. Bunu köpürür, onu giyin. Son görüm onu. Son, onu giyin. İstəm məni, Elimdar müəllim. Elə bir ki, simentin pulunu gətirəndə, yəni bu 1000 manatlıq ayaqqabını da götürəsiz. Bərə gəlin, bərə gəlin. Oy, bununla. Bərə köməni, bərə. Gətdin, gətdin Elimdar müəllim, gətdin. Bu Elimdar müəllim həqiqə elə belə adam da ola. Bunun təsəvvürə ki, 4 dənə xəstəxanası var. 4 dənə xəstəxanası. Neçə dəfə də xəstəxanasına getmişəm. Deyir ki, o mənim qonşumdur, ondan qətiyyən pul almayın ha. Amma insanlara etibar yoxdur, gör. Cavab. Hanı? Nə? Hanı? Nə? Deyir, nə? Lülə kəbəb, hanı? Həllə kəbəb, yarısı babamın qarnındadır, yarısı da buradadır. Nağariyyət onu, hə, normal hanı. Yuxu verdim. Nə? Nə? Mən lülə kəbəb, nə? Nəyə qınır? Elə dedin, ehsandır. Ölənlərinə rəhmət. Hə, yaxşı get. Ha, sənin ölənlərinə rəhmət. Mən bir tanı kiməsə ehsan vermişəm. Ha, bu nədir? Halvadır, nədir? Bu lülə kəvəfdir. Lülə kəvəf, ehsanla lülə kəvəf vermirlər. Ay, yaxşı da, Aziya, öldürdü özünə. Bir qismədə sən boğazını yürə özünü öldürəcən, Aziya, bət. Ay, qadam, elə bildik ehsanlarına dedikdə ölənlərinə rəhmət. Ayrı söz eşitmək istəyirsən, niyə belə sənsən? Çıxart ərzəni, belə ki, deyək, baba. Ay, bəl. Ala. Rəisə verərsən. Ay, Qaraxan müəllim, mən sizi bir şərtlə azad eləyə bilərəm ki, siz gedib Məcnundan üzr istəməlisiniz. Reis, siz nə danışırsınız? Mən dəqiqədə 3 dollar qazanan adamam. Gedib o bir köpük qiyməti olmayan adamlardan mən üzr istəyəcəyəm. Yox, mən onlardan üzr istəyən deyirəm. Qaraxan müəllim, üzr istəməlisiniz ki, onlar şikayət ərzələrini geri götürsünlər. Yoxsa sizi 6 aya qədər həbs gözləyir. Bunu mən demirəm, ha, qanun deyir. Yaxşı, mən təkcə Məcnundan üzr istəməliyəm, yoxsa onların hamısından? Yəni, Məcnun özündən üzr istəsəz kifayət eləyər. Rəis, yox, gəb elə eləyək. Mən o Məhərrəmi yaxşı tanıyıram. O mənim mənə çəkən döyür. Sonra deyəcək ki, get filan kestən də üzr istə, 5 makin kestən də üzr istə. Yaxşısı budur, onların nəslindən kim qabağıma çıxsa üzr istəyim. Bu iş bitsin də. Necədir? Əla, buyurun, gedə bilərsiniz. Sağ ol, Rəis. Bəli.
görmüşəm. Niyə nə olub? Leylini qaçırdılar. Nə yaxşı, Məcnun qaçırdı. Ay qız, Məcnun qaçırsa sən gəlib deyərəm ki, mənim muştuluğumu ver. O pullu oğlan yox idi, anar, o qaçırdı Leylini. Leyli bundan sonra mənim xəyallarımda kimi yağ bal içində yaşayacaq. Ən nə haydı, sən nə haydı. Qaraxan, bonjur. Nə yaxşı ki, sizi jandarma buraxdı. Gülə xanım, nə olub, niyə belə həyəcanlısan? Soruşmayın, Müsyö Qaraxan. Qızımız Madmazel Leylini qaçırıblar. Necə yəni qaçırdıblar? Kim qaçırdı? Kim cürət eləyib Qaraxanın qızını qaçırdı? Dağıdaram, ey aləmi! Müsyö Qaraxan, indi evdə heç kim yoxdur. Gəlin, siz çıxın çölə, məhəllənin ortasında qışqırın ki, bütün hamı eşitsin ki, Müsyö Qaraxanın qızı Madmazel Leylini qaçırıblar. Qaraxan müəllim necə əsəbidir? Gülüş qız, sən nə danışırsan? Mən doğrudan əsəbləşmişəm. Özümü heç kimə göstərmirəm. Mənim qızımı kim qaçırdı? Hara qaçırdı? Ay, səni... Mon diyo, bu bayaq günan da inandırıcı çıxdı. Məcnun? Norm sementi almışsan. Deyəsən nəsə tikmək istəyirsən, hə? Hə, Qaraxan bibi, Qaraxanam. İstəyirəm özümə ev tikim, yuva qurum da. Norm sementi ilə ev tiksən, o ev möhkəm olacaq. Divarları da davamlı olacaq. Bilirsən də, norm əsl sementdir. Bakının demək olar ki, gözəl binalarının çoxsunu norm sementi ilə tikirlər. Norm sementindən başqa daşı qumu da almışsan? Yox, hələ ki norm sementi almışam. Sonra pul yığacam. Daş alacam, sonra pul yığacam, armatur alacam, pul yığacam, qum alacam. Mən sizə bir şey, hə, torpaq da almamışam, pul da yığacam, sonra o torpaq alacam, sonra da ev tikəndən sonra da Leyli elçi gələcəm. Amma çox xahiş edirəm, məni gözləyərsiniz də, səbir olarsınız, Leyliyə dinin gözləyəcəm. Mən artıq başladım, mən getdim. Sağ olun, Qarxan bibi, əmin. Hə, get, get, get. Bir dənə norm simenti almaqda bu düz iş görüb. Qalan işləri qalıb, hələ daş almayıb, qum almayıb, yeri yoxdur. Yox, bundan qızanan olmaz, geçsin işini dalayacaqın. Bəllətəmək çağırmışdım. Hə, qızım, çağırmışam. Bu qonaq otağının aboyları çox gözəldir. Həm dözümlüdür, həm də yurulandır. İstəyirəm sən otağın da aboylarını bu aboydan eləyim. Amma bu aboyları anonla sən bir yerdə almışsın zəxri. Haradan almışsın? Ata, biz bu aboyları T-Brand markasından almışıq. T-Brand markasında İtaliya, Rusiya, Türkiyə istehsalı olan aboy çeşidləri var. Mama bu rəngdə aboy istəmişdi, heç yerdə tapa bilmirdik. Getdi, T-Brand markasını tapdıq. Özü də T-Brandın çalışdığı firmaların hamısı ekoloji cəhətdən təmiz aboylar hazırlayır. Odur ki, evimizə T-Brand markasının aboylarını al. Qızım, mən T-Brand aboylarını haradan ala bilərəm? Ata, ölkənin istənilən aboy satılan mağazalarını T-Brand markasını tapmaq mümkündür. Hətta Naxçıvanda da var. İndi saat 17:30-dur. Bir nəfərlə 45 dəqiqəlik görüşüm var. Onunla görüşəndən sonra eləyəcək saat 17:75. Mən zəng eləyərəm, sən də düşərsən. Bir yerdə gedib aboydan alarıq. Yaxşı? Yaxşı. Mən gedim, qızım. Atam bir dənə bu saat öyrənsəydi, laf payalı olardı. Kama, Qaraxan dayı nə qədər polislədi? Gedək Məcnunu tapaq, xəbər verək ki, Leylini qaçırdıblar. Sən tez taksi çağır, mən də hazırlaşım. Taksini çağırayım, amma pulunu sən ver də, çünki məndə 100 dollar deyə. O, 100 dollar ver bura. Ver, mən burada xırdalayım, çıxaq gedək dayı, tez ol. Aa, burada mənim 2 manatım da var. Sən də 5 manat qoyarsan üstünə taksinin pulunu verərik. 100 dollarıma dəyməyə də qalsın, xırdalamayaq. Qalsın da çağır çıxaq. Yaxşı, tez ol, çağırıram. Mən 100% əminəm ki, mənim qızımı Məcnun qaçırdım. Ev yox, Qaraxanın qızını qaçırmaq nədir? Mən onları göstərərəm. Bu Gülüçka harada qaldı? Gülə, gəl də! Gülüçka, səni gözləyirəm axı, gəl də! Müsyö Qaraxan, görmürsünüz, makiyaj eləyirəm.
Gülüşka, sən nə danışırsan? Bizim qızımızı qaçırdıblar, Sən makiyaj vaxtıdır. Toya zada gedirib, ha? Pardon, Müsyö Qaraxan. Ömründə bir dəfə də olsun Parisi görməyən o insanların qarşısına mən makiyajsız çıxa bilmərəm. Taqsır səndə də öyrə, taqsır məndə də. Mən səni niyə Fransiya aparırdım ki, demək üçün pardon eləyəsən. Gəl, həyətdə gözləyirəm səni. Gəldim, Müsyö Qaraxan. Qəssab xananın qabanı, bu pişik kimi nəyin, bax üstünə. Yediniz bəyək ki, fikirdir, bu da mənim. Ziyafət, zəhmət olmasa o ərzəni verərsən, rəisə deyərsən ki, şeydir, bu Qaraxan əmdən şikayətçi deyilik. İndi bir dəqiqə. Yox, Şəfqa xanımla nə bax, evi daha indi danışsan, ver də zəhmət. Tez olsa yaxşı olardı. O, olarmı çünki mən də nəsə yiyim, olarmı? Olar. Sağ ol. Mən sana tək yiyə bilməyəcək, ha. Mən o kömək edəm. Nə yaxşı səni tapdım. Anar Leylini qaçırdı. Anar Leylini qaçırdı. Leyli özü qaçanmır ki. Nə oldu Leyliyə? Qaçırdım, qızı götürüb qaçırdım. Hara qaçırdı? Çox həyəcanlıyam. Su ver içim. Su? Ziyafət, tez qaçı su gətir. Qız həyəcanlıdır. Biraz qaça, ay qardaş. Qardaş, dələ. Hara qaçırdın, niyə qaçırdın? Harbiyyə qədər, bərdaqla. Mən səndən böyüyəm, qaça get su gətir, nəsələ danı getirdin? Qız həyəcanının dana gel, bir stəkan su gətir, dana danışa bilmə. Tikindi bataryalara satılan yeri, bura skor pomuş deyil, bura xəstəxanadır, gələ gələ, su ver, onu ver, bunu ver. Abala, mən səndən böyüyəm, deyirəm su gətir qızlara, tez ilə qaça. Bir dərə mənimlə səmən, niyə qaça? Qaça sonra. Haysa! Tamam. Hara qaçırdı bütün? Hara pardı? Məcun, səhərdən heç nə yeməmişəm. Halım çox pis, bax gözümdə qaralır. Gəl, otur. Heç nə yemsən ki, burada kağız tad var da, özümüz su oturmuşduq elə bizdən. Bunu yarı-yarı belə götür buradan. Ay, necə qaçırdı? O şey. Gözüm qaralır. Bura bax. Şərif bir söz demək. Vur bədənə, vur, soğutmayın bunu, istəyir 20 saniyə. Hə, 20 saniyə sahib, 1. 20, 1 geçir. Soğutmayın. Gülüşka, gəl, tez elə keç oturmasına gedək Məhərrəmin üstünə. Görün, Məcunun qızı hara qaçırdı. Otur da. Pardon, Müsyö Qaraxan, qapını açmalıydınız. Gülüşka, biz tələsirik, qızımızı qaçırdıblar. Özün aç, otur da. Müsyö Qaraxan, siz fransız mədəniyyətini nə tez unutdunuz? Bəs nəzakət qaydaları? Mən bu dəqiqə qızımın hayındayım, fransız mədəniyyətinin yox. Mon Dieu. Bonjour, Qaraxan müəllim. Bonjour. Yuxuladın sələmsiz. Yaman adam yalsın. Su yatdı. Bir dakika. Ana. Ne? Bir ne kebap ana? Bu tatlı kebap sizin idi. Biz aslında kebap yiyen değil, diyet adayım. Heyecanlıydık ona göre, çok özürlü bilin. Ay bacım. Buldum, mənim lülə kebabımı görən kimi diyetanı pozmağımız geldi. Niye mənim lülə kebabımı, niye? Ay. Ziyafet ayıftı. Utan. Yenə gir, bunlar gələcəyin analarıdır. Sən də bir dənə kebabın söhbətini eləyirsən. Ayıb olsun sizin üçün. Heç kişiyə yaraşan hərəkəti bir tikə kebabı yediyə biz burada. Öl yerə gir. Leylinə rəfqələrinin yanında mənə hörmətdən saldın. Bir kebab nədir ki? Onu görə, mən açıq deyirəm, mən bir də burada kebab yesəm, mənə pis adam yoxdur. İstəyirsən indi, istəyirsən indi. Qızlar, durun gedək. Baba, gedək Leylini axtaraq. Gedək, siz də yola salarım. Ayıb olsun, öl yerə gir. Ayıbdır. Ayıb olsun. Utandım, sən yerin, utandım. Heç bilim. Qəşəkdir, hə?
Sən önümüzə qəşəkdikcə, qəşəksəni də gədilər. Mənim ləkəmamı yedilər. Sonra dişlərin düzündən çıxanıma deyib getdilər qəşəkdiyə. Deyir, mən gələcəyin anasıyam. Mən də gələcəyin atasıyam da. Sənin də ana olmaq üçün gələ mənim ləkəmamı yəsən. Leyli, düş gəl. Bura bizim evimizdir. Anar, ayanlar, bax, xayiş edirəm. Apar məni, qoy evimizə. Hələ ki, heç kimin xəbəri yoxdur da. Sonra qanqaraçılıq olar. Bax, hələ atam. Atam desə, atamın ürəyi partlayar. Ürəyi partlayar? Hı-hı. Həy, diyor. Toya at 10 ilindən sonra mı eləyərik? Düş, düş, gəl. Ay Leyli, mənim atamın o qədər pulu var. Bütün qızlar mənim dalımca qaçır, mən sənin dalınca qaçım. Belə iyi tutub məni, belə həvəsim ölüb yemək, amma yeyəcəm. Qardaş oğlu. Ha, ha, nədir? Çünki nəyə gəlmişsin? Sən lülə kebab yeməyə? Qorxma, sənin lülə kebabı yiyən yoxdur. Sən soruşuram. Hə, soruşuram. Görün, Məhrəmin xarabası haradadır. Məhrəmin xarabası. Məhrəmin xarabası burdan aşağı düşüyün, elə tində Məhrəmin xarabasıdır. Mənə nə alıb ki? İndi bu şişi soxaram onun qarına, onda bilərsən onu. O, mənim lülə kebabımdır. Aybət, ərin də o sənin, aybət, ərin də o sənin. Ərimdir də. Dur, deyil, mənim lülə kebabımı verirsin. Pardon, müsyö. Mən ona heç deyə bilmərəm. Müsyö qabaxa, məni də gözləyəm. Bu nə apar, bu pardon mordur da. Bu kişiyə kimlər gəlir, ama şöyədir. Mənim də o. Ay, məllim, mənim də o. Qismətimdə dur, görən. Salam. Dönər sifariş edəmişdiniz? Hə, mən eləmişəm sifariş. Buyurun. Qulaq as. Məndə 200 manatlıqdır. Yəni, xırdam yoxdur axınan adım. Xırdam yoxdur? Ged burada market var. Düz gedirsən, dönürsən sağa. Sonra da sola. Sonra biraz düz gedirsən, market orada. Oldu, get, baş. Get xırdala gəl. Başdan. Allah, babat velsabetdir ya. Düzdür, 200 manata dəyməz. Amma falşiv 200 manata dəyər. Ona gedmir ki bu. Məhərrəm! Məhərrəm, haradasan? Çıx bayra! Çıx bayra, bu şişi soxum sənin qarnına! Dönə deyirəm, Qaraxan bəqlə. Sən o şişəlülə kebab keçib də, sən onu ver, mən qoyum bu lavaşın arasında. Ondan sonra o şiş boş qalsın, soq onu Məhərrəmin qarnına. Açıl başım lan. Bu dəqiqə mənim gözümə heç nə görünmür. Mənim gözümə görsən, ulaq. Oğlan deyir. Məncə də mən deyir. Məhərrəm! Əksə, deyən görmə, kül başla Məhərrəm. Mənim qızımı bu evə gəlin, getirəcəkdin. Bu qapı tərsiməsəmdir ki. Ərür başa sal da. Abba, öldüm, biraz yavaş. Gəl, gəl, tez elə. Yarım da, dayı baba. Ay, məcun, hara görürsün belə? Babanın kartında pul oturur. Ənə kartında pul otur. Porsuq yoxdur, Leylinin dalından gələn, evində qaldığımızdan anar. Deyilini qaçırdım, əsəbləşmək istəyirəm, iyi mən. Mən istəyirəm əsəbləşəm, bəddən əsəbləşmək. Aa, əsəbləşmə, deyən görmə. Ha, başı xarabdır onu. Qız qaçırmaq su adama statiya düşür, özü vesibit oğurğundan da çox. Bura bax, sən Alayiddən məşhursan. O, oğlanın evini tanımsan. Anarın? Hə. Niyə tanımıram? Günün gün orta çağı evlərindən qıranla tənəkişdirmişəm, iyi mən. Mən elə oğlanam, başın şüdür. Sən belə elə, onda onu evin göstər, bizə gedək. Mən gəlin, mən gəlim ki. Gəlin, oturun, gedək. Gedək, gedək. Sən qasa biləkən, ay baba, gəlin. Dan qocam, gəlin. 1, 2, 3, 4. Gəlin. Getdik. Bizim bu son zamanlar aramız soyu, bax. Mən nə fikirləşdim ki, sənə nə hədiyə alım? Girdim Instagramda Kiberin səhifəsi var ora. Orada gördüm ki, təmiz fransız xam malından hazırlanan Kiber parfum ətirləri var. Getdim sənin üçün bir dənə
çevir parfümdən ətir aldım. Mən də gördüm ki, aramız doğrudan da yaman soyub. Aha. Tez getdim Qaray filialına, sənə sürpriz elədim. Kivir aldı. Bu sən də kivir. Özü də kivir parfümün ətirləri 48 saat qalıcıdır şəfi. Bir şey demək ki, 50 milli flakonda ətirin biri 14 manatdır. Amma 2 dənəsini alanda 24 manat eləyir. Şəhər bütün kivir parfüm mağazasıdır. Demək olar ki, bütün metroların çıxışında kivir parfüm var. Metrolar nədir? Şəfi, hələ Cəlilabadda, Gəncədə, Zaqatalada, Əli Bayramda, Qubada, Naxçıvanda da kivir parfümün ətirləri var. Deyirəm, gedək bir qəşər restoranda, bir romantik şam yeməyi. Bugün olmaz. Görmürsən ki ya, növbədəyəm, formadayam. Yəni, elə aramız elə soyuq tər qaldı. Məhərrəm. Ha? Kirkə yiyən. De görüm, qızım hardadır. Bayaq Qaraxan. Sən deyərsən, lülədən yeyib, gözlərin qızıb gəlmişsən üstümə. Ya, məndir, məndir, lüləkəbəf məndir. Burası söhbətcə qutanı, mən rahatdır, lüləkəbəkəb elə eləyə, başıma da. Ver o lüləkəbəbə belə. Bana mən tekim, mən yeyim. Məni dilə dişə tutub, şəlimini alamağa çalışma. Bunlar mənim qızımı qaçırdımlar, he? Ay, Qaraxan mənim, canım üçün səni toğlamıram, eşdirsəmə, mən lökəbamın dərdindəyim, vermə ondan sonra. İstəyirsən, o işi burdan soq, oradan çıxır, burdan soq, oradan çıxır, mən lökəbamı ver. Yəfət, nə danışdın, hə? Həmən, çəkil kənara deyirəm sənə. Ay da. Çəkil yersən. Məcnun, Məcnun, nə yaxşı ki, səni gördüm. Nə olur? Anar məni qaçırtmışdı, onun əlindən qaçmışam. Qələt eləyir, Anar. Babam buradadır, Anarın cavabını, babam. Özüm verərsən onun cavabını, mən sən yandayım, qorxma. Necəsən? Hər şey yaxşıdır, Leyli. Cavanlığa bir adım atışdı. Axsaqqa, sən də cavanlığında belə sevmişsən? Yox, bir qız qaçırtmışdım. Hə? O da evə çatacaqdı, əlimdən qaçdı, getdi sevgilisi yanına. Səndə. Sənə. Ay, yenə də susuz. Ay, Kasıb. Sənə nə qədər pul versəm qızdan əl çəkərsən? Ya, panda. Mən sevgimi pula dəyişən oğlanlardan deyiləm. Məcnun sevəndə kitabdakı kimi sevir. Başa düşdüm. Yaxşı, uzatma. Neçə paska versəm qızdan əl çəkərsən? Yenə deyir, paska pul versəm. Ah, iki. Ay, da. Bu üç. Ay da. Bu dört. Ay da, yenə ver da. Yenə də verim. Ay, ver. Bu beş. Nə deyirsən, ay baba? Bax, nə deyirsən? Nə bilim, ay bala. Məni nəfsə salma. Özün qərar ver. Özüm qərar ver. Aqqaqa yox, mən sevgimi 5 paçqaya dəyişən oğlanlardan deyəm. Kasım, ala 6 paçqa. 6 paçqa, ha bir dəqiqə zəhmət olmaz onda bəliyəcəm. Ver bir dəqiqə sənə bir şəxs söhbət edirəm. Mən bir şey deyim, sən bu ciddi sevgi deyirik, orta bir sevgi yoxdur. Həm də atan məni istəmirdi, atan da məni istəmirsə, mən böyüyün sözündən çıxıb, böyük xeyir duası olmayan evdə xeyir bərikət olmur, xoşbəxtlik olmur. Ona görə də mən seçimimi sənə buraxıram. Sən atanın sözündən keçib gəlib, mənlə atanın xeyir duası olmadan bədbəxt ailəni yaşamağa razısan, qərarını işləyirəm, səni gözləyirəm, buyur. Bilirsən nə var Məcnun, mənə nə sən lazımsan, nə də ki o. Alqışlayıram, bu sənin fikrində çox kədərləndim. Kədərə bax, 6 baş qəlimdə bir kədərli durmuşam. Nəhəsən? Çox uzatdı. Sonsuz da Leyli də getdi. Bu 1, bu 2, bu 3, bu 4, bu 5. Burada 6 olmalıydı axı. Nə vermişsən o da? Nə var o da, uzatma sən də. Sən bir dəqiqə deyəm. Leyli də gəl. Leyli! Leyli, mən sən pula dəyişmədim. Mənə də gözlə gələ. Sən hara, ay şey. Poncik. Qəşəng dönərim var, buna bax. Onu saxla, özün üçün yolda yiyərsən. Allah, pul nə deyə? Pul zadı nə yiyirsən? Pul əl çirkidir. Gedin. Kişi sənə, dönər verirdim sənə görüşmə. Get dönər bir də yiyir. Allah sağa. Mən də deyirəm, qardaşdır bu. Qardaşa bax.
Məhərrəm, axırıncı dəfə soruşuram. De görüm, qızım haradadır? Qaraxan, Qaraxan, qulaq az. Mən oğluma elə tərbiyə verməmişəm ki, sənin qızımı qaçırdıb bu evə gətirsin. İnanmırsan, ver o lüləni, bərəkətdir də. And içim, tikəliyim, and içim ki, mənim oğlumun sənin qızından xəbəri yoxdur. Nə tikəliyirsən? Lülə çaba mənimdir, Firuzə qala. Mənə nə bilirsən? Hədə, bilirəm də, and içməkdən ötürü deyirəm. Gələk and içməkdən ötürü lülə çaba var, qıratan burda çörək var da, ağ çörək var, qara çörək var, soğan var, çinçər var. Gələk lülə çaba var, qırman içəsən sən. Yaxşı da, yaxşı. Bu, cəmat məni görüb dinancını dəyişirik, ay da. Kirki nə işiz olmasın, kirki mənimdir. Nə dedin? Gör, sən cəmin kirkisin qədrini nə bilir? Gör, lülə çavamın olsa nə inəyərsən, ha sən? Heç olmasa birin bunu, birin, birin. Hədi, biyan görmə. Sən mən dinləsən, tam başa düşəcəksən ki, mən ayrı dünyanın insanıyım. Mənim qəlbim o qəlb deyil. Aleyli, mən səni pula dəyişərəmmi heç? Düzdür, pul çox idi, bu çox idi. Problemlərimi həll eləyirdimi? Həll eləyirdi. Şirinmi şeydi, pul şirindi. Mənə sən mi lazımsan, pul mu lazımdır? Geçək, sual fikirləşmək lazımdır. Amma fakt, mən səni seçdim, pula yox dedim. Sən niyə mənə inanmırsan, Aleyli, qadan alım? Harada deyə anam gel. Mən nə danışıram, bu nə danışıram? Yomuzu söktürüm. Bir dən telefonunuzu verin də, anama zəng eləyim. Buyur qızım. Yolun bunu aşağı. Bu zəng üçün balansınızda kifayət qədər kontur qalmayıb. Nədir? Haradadırlar? Telefonunuzda kontur yoxdur. Mənim telefon olar. Bağışlayın. Sizin ömrəniz borçdan bağlıdır. Nə oldu? Nədir? Gəl lə, nədir? Telefonun borçdan bağlıdır. Zadət qəs var. Kontur. Ay, baba, bunu təzə kontur vurmamışdıq mı? Abala, sən təzə dediyin, dənizdə çinməyə gedəndəydi. Siz narahat olmayın, gedin. Anam gəl, harada olsalar gələcəklər. Hə? Yox, elə elə, mən narahat varam axı. Həm də qorxam, anar yenə səni qaçırdar. Gəl, gedək bizə. Anan gəlsin, sən təhvil verim, ondan sonra rəyin rahat olsun. Gedək. Onu gözlək taksi çağırır, kontrol yoxdur, piyada gedirik, gəl. Məhərrəm, sənə lap axırıncı dəfə deyirəm. Dey görüm, qızım haradadır? Qaraxan, ağlın özvə getməsin ki, sənin kimi hətərən-pətərən danışım. Sənə deyirəm ki, sənin qızın bu evdə yoxdur. Ay, mən nəyə andı, kim ki bu inansın? Vicdanıma and olsun düz deyirəm. İndi inandım. Gülüşka. Bu vicdanına and içib məni lap şübhəyə saldı. Dur get, dur get, bütün otaqları bir-bir yoxla, gör Leyla haradadır. Oh, mon diyu. Görəsən, bunların otaqlarında yarasalar uçmur ki. Hörümcək torları yoxdur ki. Mon diyu. Nə qalsa, bilin, bilin ət. Ay, Ziyafət, süfrəni yığışdırırım. Kim ki yiyəsə? Hacı, kirkənliyirəm sən də. Kirkən. Mən ləkəvamı gözləyirəm, o söhbət qutarsaydı, mən yiyərdim də, bildin. Onunla mən yiyib özümü doyuzdurmayım. Bilin, bilin. Və də diyan görün. Ay, toh! Gəl. Bıra bizim yerimiz. Bağışlar gözlər. Yaxşı, babam gözündə açıq var. Kızın da gözünü tövmüşdü, bax. Bax, bu mənim qışlarımdır. Nə qəşən qışlarım var? Bilirəm. Nə edirsən bunları? Böyüdüm, sonra bazarda satırsan. Birini 3 manatdan. Nə? Doğruda sən qış satırsan, Məcnun? Hayır, özlərini satmıram, özlərini satmıram. Balalarını satıram, anıya dəymirəm mən. Nəvəm zarafat eləyir, zarafatçıldır. Ay, Məcnun, belə zarafatlar eləməyə, sonra atamın qulağına çatar, ondan sonra səndən lap zəhləsi gedər. Ay, sən niyə atana deyirsən ki, Məcnun quş saxlayır? Sən denən ki, Məcnunun bu işlərlə məşğuldur, geniş işlərlə məşğuldur, nə bilim, ərəb şeyxlərinə, burç xəlfənin səhəmlərinə şərikliyi var, tankerləri var, sonra denən ki, holdingi var, küvətə gedib gəlir, sonra quş saxlayır, bir müşmatı satır, 50 yerdə qazancı var. Yenə quş. Yenə quş. Bu nədir? Hər cümlədən bir mən quş deyirəm. Zarafatın mənim. İkra denən, quş yumurtası, yenə quşlar. Buyur, buyur, dedim. Xoş gəlirsən, get. Çox sağ ol.
Gəl, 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 gəl. Bunun qatı qancamasın. Qapıda, qapıda, atam dedi, də toy qavağı elə bir təmir elətdirirsə, qapını yığışdıracaq. Gəl, gəl. Ay, babiz qapını yığışdırsaq, bəs evə hardan gedəcək? Əbi, şey fikirəşəyəm. Gəl, gəl. Ələ, çək əlimi də. Gör nə deyirəm, gör nə deyirəm, bir dənə mənim qulağım. Gör onda belə, bu qabaq lülləni verin mən yiyeyim dənələ. O bir dənəni şişir, öpür onun qarnına. Hay, hay. Ata, qonağımız var, ay ata. Ay, Qaraxanəm, siz də buradasınız. Leylini qasa-qasa gətdim evimizdən. Yəni, hə? İstəyirdin Leylini Məcnun qaçırtmayı. İndi mən Məcnunu bu şişli güllülə kebab kimi Get, get, doğrayıb yerəm, anda bilərsən. Gəl bura! Aa, qaç! Gəl bura! Qaraxan! Mən ləçavamı yiyənmədim. Hə? Yiyənmədim mən ləçavamı. Qaraxan, mən lülə kebabımı yedim, Qaraxan! Qaraxan! Yuxu verdi mənə, baba. Mən... Hanı? Ana! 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 Ne? Ne açamam ana! Elə bildiyi ehsan versən, ölənlərin ərə. Ha, sənin ölənlərin ərə! Əlim belə qoy, küsə əlim dərməm, vettim. Bura yenə şaşardı əlim dərməm, özünü bıraq gedəcək. O, qucağa olmaz ki, belə. Leylinin rəfqələrinin yanında mənə niyə hörmətdən sarsan, bir lülə kəhava görə bu nə sifət deyilirsən. Mən açıq deyirəm. Bu telefon nə əhvar idi buradan? Valla ayıbdır. Öl yerə girək, öl yerə girək, dör. Leylinin rəfqələrinin yanında mənə nətə hörmətdən sarsan, mən bir də burada kəhava gedəcək. Durun bir də pişirin, iyi doydurur mən amı yiyəcəm. Ay Məcnun, belə zarafatlar eləməyə, sonra atamın qulağına çatır, ondan sonra sənə lap zəhləsi gedər. Burada yedir, lap zəhləsi gəyirsiniz. Qabının zəhləsi gedir, lap gedir. Əh, belə bir. Buyur, keç. Nə var, şəhər, heç deyək. Nədə, ay Məcnun? Bu cürda dərəm, bu nə daim Məcnun? Səndəli rəqiz, bu nə daim Məcnun? Qızsə, nə var? Norm Sement Zavodunun və Kibel Parfüm Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Leyli və Məcnun serialı bitdi.